üçün veriləcək yəni evlər var ki, bunların nə vaxt veriləcəyi, yəni nə qədər ailə burada şəhid ailələri, qazilər evdə təmin olunacaq? Sizin dediyiniz bu məsələ ilə bağlı hal-hazırda ictimaiyyətdə bilavasitədə Qarabağ əllərinin şəhid ailələrinin daxilində çox böyük narahatçılar gedir, narahatçılıqlar gedir. Mənzillə növbədə olan insanların arasında, Qarabağ əllərinin şəhid ailələrinin mənzillə mənzil olan insanların, növbəsində olan insanların haqqında. Təbii ki, bu narahatçılığın səbəbi çox böyükdür. Bütün mətbuat orqanları yazırlar, dəlillə göstərirlər ki, siz dediyiniz ünvanda yerləşən Aman 2015 firmasının deməli təsisi olan Səlim Müslümovun qaynının rəhbərliyi altında 4 bloklu yüksək mərtəbəli binalar inşa olunur. O binalar inşa olunmasından əvvəlcə binalar Qarabağ müharibəsi əllərinə, şəhid ailələrinə tikilib paylanılması nəzərdə tutulmuşdu dövlət tərəfindən. Binalar tikiləndən də sonra satışa çıxarılanda bəlli olmuşdu ki, yəni heç bir Qarabağ əlinə, heç bir şəhid ailəsinə aidiyyatı olmayan yəni yerlərdir bunlar. İnsanlar orada işləyən, yəni Səlim Müslümovun qaynı kimləri insanları bildirdilər ki, bu şirkətdir. MMC özünə özünə aid olan bir təsisi olan bir şirkətin bir tikdiyi binadır. Amma son vaxtlar Səlim Müslümov vəzifədən gedəndən sonra bilgilər ortaya çıxmışdır ki, həmin torpaq sahəsi tender sayəsində əldə olunmuş Qarabağ əllərinə, şəhid ailələrinin mənzil tikilməsi üçün ayrılmışdır. Çox təəssüflər olsun ki, Səlim Müslümovun rəhbəri elədiyi müddətdə yaxın ətraf qohum əqrabasının belə çirkin oyunların içərisində olduğu bir daha üzə çıxmışdır. Amma biz buna təəssüflənmiş ki, yəni belə insanlar dövlət məmurluğundan uzaqlaşandan sonra belə hadisələr ortaya çıxır. Biz bunun günahlandırdığımız günkü gündə küsüdə oturan müəyyən məmurlar da var ki, o məmurlar bilə-bilə dövlətdən gizlətmişdilər, dövlətə məlumat verməmişdilər. Səlim Müslümov kimi insanların gördüyü çirkin əməlləri, onun qohum əqrabasının dövlətdə yaratdığı narazılıqları dövlətə xəbər etməmişdilər. Həmən insanlar günkü gündə də yenə müəyyən bir vəzifə sahibidirlər. Biz bunların hamısını bir-bir mətbuat informasiyası nəticəsində ortaya çıxardacağıq. Vaxtı çatıbdır, xalq dövlətdən heç sadı gizlətməməlidir. Xalq həmişə dövlətinin yanında olmalıdır və dövlətini köməkli eləməlidir. Qabaq bir hansısa bir məmurun bir yarılmaz bir işin, görə bilmədiyi bir işi biz açıb ağartmaq istəyəndə bizə irad tuturdurar ki, dövlətin əleyhinə hərəkət edirsiniz. Belə sözlərlə bəzi məmurlar gündəmə çıxarılası olan məsələləri insanlardan imkan verməmişdilər. Amma çox böyük səhvlər olubdur. Yəni bu hərəkətləri görə-görə yayındırılması, gizlədilməsi. Amma bu gün mən belə başa düşürəm ki, dövlətin etimad göstərib kürsüyə qoyduğu, vəzifə verdiyi, xalqa xidmət etməyə yönəltdiyi insan hansısa bir vəzifə keçəndən sonra dövləti, xalqı tanımır, yaddan çıxardırsa, dərhal yəni belə nöqsanları gündəmə çıxardıb dövlətə bildirtmək lazımdır. Və bugünkü gündə biz gözləyirik dövlət tərəfindən, yeni nazirimizdən bu tikilən 4 bloklu binanın taliyi haqqında ya biz konkret bilək görək, bu binalar, tikilən bina Qarabağ əllərinə, şəhid ailələrinə veriləcəkdir ya da bu Səlim Müslümovun qaynının tabiçiliyində qalacaqdır. Biz bunu bilsək, az bir müddətdə biraz çox rahat olardı. Siz inanın, mən bir təşkilat rəhbəri olaraq növbədə nə qədər şəhid ailəsi varsa, Qarabağ əlli varsa, hamısının gündəlik məsələsinə könübdür. Gəlirlər, hər gün maraqlanırlar, soruşurlar. Biz də yəni bildiyimiz barədə məlumatları veririk təşkilatımızın üzvlərinə. Amma biz müraciət edəcəyik. O bina nə binadır ki, oradan sənəmə bina bağışlanılsın?
O nə binadır? Siz ki sosial şəbəkələrdə sənin Müslüman villaları görmüşsünüz. O nə binadır ki sənin Müslüman o binalardan hədiyə olmasın qardaşım? Bir şey ki, əlillər adı ilə tikilər, şəhət adı ilə tikilər. Sənin Müslüman oradan bina ehtiyaclıdır ki, ona hədiyə eləsinlər. Sənin Müslümanın evini xadiməkçisinin, evini xadiməkçisinin oğlu Sabez midiridir. Sənin Müslümanın evini xadiməkçisinin oğlu vəzifə daşıyır. Siz də sən deyirsiniz ki, sənin Müslümanın oradan ev hədiyə veriblər. Sənin Müslümanın villalarının qiyməti 6 milyon, 7 milyon, 10 milyon. 100 bin, 150 bin manatlı ev lazımdır sənin Müslümanın. Dövlət bütün bunları görmürdü vaxtında. Dövlətin, mən sizə bir söz deyim, dövlətin dövlətlə marağı var. Dövlətin bəyən, fikri zikri, gör neçə nazir var, biz gör neçə komitə sədrləri var. Yəni, hal-hazırda Səlim Müslümovun villalarını çəkən jurnalist həmkarımız da tutqudadır. Yəni, biz dəfələrlə bunu işıqlandırmışdır. Sizcə görmürdü dövlət və yaxud elə siz də, yəni Qarabağ təşkilatı olaraq bunu yəqin sosial şəbəkədən görürsünüz. Niyə o zaman bizi çağırmırdınız? Mən sizə yenə söylədim. Müəyyən qüvvələr ki var, müəyyən qüvvələr ki var, insanların bugünkü 90-ları zamanında gündəmə gətirilməsi üçün maneə törədirdilər. Yəni, bayaq söylədiyim kimi, hansısa bir məmur haqqında bir informasiya agentliyinə məlumat verəndə deyirlər, dövlətin əleyhinə işləyirsən. Mən dövlətimi sevən oğlanım, mən prezidentimi sevirəm, dövlətimi də sevirəm. Mən bu dövlətimin yolunda qanımı axıtmışam. Bu torpaqlarımın yolunda qanımı axıtmışam. Özdə ən güclü döyüşən oğlanlardan olmuşam. Mən cənab prezidentimi də sevirəm, dövlətimi də sevirəm. Amma büyünücə hissatdan çəkinmirəm, qorxmuram. Mən prezidentimə köməkli edəcəm. Mən prezidentimin yanında olacaq. Mən dövlətimin yanında olacaq. Mən xalqımın yanında olacaq. Və nə bilirəmsə bunu xalqımdan, dövlətimdən çəkinməyəcəm. İndiyənə qədər bizi çəkindiriblər. İndiyənə qədər bizi müəyyən vasitələrlə qılığımıza giriblər. Amma zamanı çatıbdır. Xalq dövlətinin yanında olmalıdır. Xalq dövlətinə köməkli eləməlidir. Dövlət də xalqı eşitməlidir. Prezident buyurur. Məmur xalqın xidmətçisidir. Hər bir kişində prezident bunu deyibdir. Büyükü gündə məmurlar qulağını açsın, diqqətlən eşitsin. Cənab prezident buyurduğu olacaqdır. Sizin buyurduğunuz olmayacaqdır. Hansı bir yanlış bir hərəkətiniz güclü gündəmdə olan hərəkətlərə səbəb olacaqdır. Gözünüzü açın. Bu torpağın üzərinə qanın axıdan oğlanları saygısızlık eləməyin. O gözü yaşlı qalan anaların gözlərinə qarşı mərhəm olun. Saygısızlık eləməyin. Cənab prezident bizi gəlib maaşımızla maraqlanmalı deyil. Cənab prezident bizim xəstəliyimizlə maraqlanmalı deyil. Bizdən ötəri təyin etdiyi məmurlar var. Kürsülə oturan insanlar var. Onlar bu vasitə bizlə məşğul olmalıdır. Prezidentin özünün öz işi var. Xalqıma müraciət edirəm, buradan dövlət orqanlarına müraciət edirəm, az bir müddətdə sənin Müslümovun Qarabağ əllərinə bağlı, şəhid əllərinə bağlı, TİTİ bina haqqında mətbuata xəbərlər çıxarılsın.